Zöhre Hanım Abdullayeva, buyurun. Buyurun, buyurun, problem yox. Sözləri Nazim Məmmədovundur. Hal-hazırda deyəsən bizə baxır. Musiqisi Rauf Məmmədovundur. İfası da Zöhrə xanım Abdullayevandır. Buyurun. Özəm ağırsızlar ki, musiqi qutarandan sonra belə çox maraqlı bir məqam oluyor. Zöhrə xanım bir dənə maraqlı məqam qutardı. Elə maraqlı düdüz ki, onu bir baxdım ki, görürsən, nə oldu ki? Hər şey qaydasındadır, mahnı qutarmalıydı. Babacım, mənim... Deməli, mahnı gözəl, bu belə. İndi isə mənə yaşlar çox maraqlıdır. Deməli, İlqar mənim, burada əsasən ruhun neçə yaşındadır, onun testidir. Bu insanın kronoloji yaşı deyil, ruhunun neçə yaşda olmağını göstərən bir testdir burada. Ən gənc olaraq Arif müəllim çıxdı. Yaxşı. 26 yaşında ruhunuz var, təbrik edirəm. Təzə... Ha. Gördüm mən bayaqdan dirənmişdir Rövşən ki, bəs çox cavandır Arif müəllim. Bu bəli, belə. İkinci olaraq Rəşad Kəsəmənli 30 yaş. Yaxın gəlir. Hələ oradadır. Cabir müəllim 38 yaş. Aha. Yox, 48 yaş. 48 yaş sonra. Zöhrə xan, mənə də vurub keçmişsiniz ki. Səbəb. İndi mən onu demək istəyirəm ki, bunun səbəbini siz deyəcəksiniz ya mən deyim. Hə, özü deməlidir, baba şəhəm özü deməlidir, mənə o çox maraqlıdır. Hə, səbəbini, mən özümdən testini doldururum. Mən sadəcə testə diqqət elədim, burada testə tərtib olunan suallar elə suallardır ki, insanların yaş dövrünə uyğun olaraq veriləcək cavablar dizayn olunmuşdular orada. Ancaq bir şey deyim, Arif, mənim özü istəyirəm, sadəcə, indi burada bir məqam da var, yəni insanların, buradakı iştirakçıların səmimiyyəti də rol oynayır, yəni ki, o cavab baba, hansı səmimiyyətlə cavab verməkdir? Baba, mən bir məsələ var. Estağfurullah. Yox, bilirsinizmi? Mənə elə gəl, mən heç vaxt heç nəyi fikirləşmirəm. Yəni, mən o dəqiq indi mən bu hərflərlə bir çətin oxuyuram. Amma bir təhər oxudum. Bu da mənim testim. Ürəyimə gələnləri qeyd elədim. Yəni, ona münasibət, onu axtarım, fikirləşim, o niyə belədir, o niyə belə olmalıdır. Bəlkə həm də ondan irəli gəlir və mən fikirləşmədən qeyd elədiyim və orada sualların hamısı eynidir. Ha. Hamısı eynidir. Ha. Və eyniliyə... Hiləgər bir testdir. Hiləgər bir testi bilirəm. Amma o hiləgərliyi əgər mən ürəyimdə hiss eləyirəmsə, ona münasibət göstərirəmsə, o məni o vəziyyətdən çıxara bilir. Rəşad mənim 30 yaş çıxdı sizdə. Əslində qalsa öz əsr yaşınıza çox yaxın idi. Yaxın deyəndə 10 il fərqi var arada. Belə hamı ilə baxanda, maşallah 40 yaşınız var sizin. 40 yaşdır, bəli. Allah saxlasın, mən qətiyyən deməzdim ona. Elədir. Həqiqətən. Bu il 40 olur, amma yəni, həqiqətən, valla mən onu testə görə demirəm, mən özüm doğrudan da 30 yaşındır, elə ən ideal mənim üçün yaş 30 yaşdır. Mənim öz keçdiyim həyat təcrübəmə görə deyirəm, amma mən bəzi üçün 30 yaş ola bilməz. Mənim üçün 30 yaş sırf hər şeyi düzgün qərar vermək, artıq formalaşmış, düşüncə tərzi formalaşmış bir insan yaşıdır mənim üçün, mən 30 elə dəqiq düşüb. Rəşaddan nə gözəl ciktir onları, necə səlis danışır, ədəbi dildə. İndi ciktir yoxdur, indi aparıcılar var. Aparıcı olaraq qəşəm. Amma bəli, aparıcı kimi mən sizə tanıraziyam. Necə səlis danışır, həsrət edək belə danışıqa. Bir İlqar elə gözəl danışır. Yox, mən elə danışa bilmirəm şəhərdən. Yaş, yenə edirəm, bəy onları, o yaş... Hə, onlar... Yaş əsas deyil. Vaxtı ki, müəllimlər mənə o qədər döyüblər ki... Yaş, ümumiyyətlə, yaş əsas deyil. Əsas özünü nə vəziyyətdə hiss eləməkdir. Yəni, o ki, sən özünü hər şeyə, hər cəhətə hazır hesab edirsənsə, o yaş sənin qarşısında baş əyir. Yaxşı, bir sual verirəm, Arif müəllim. Atılan qadın olur kişi, tərk edilən. Tərk edilən? Hə, bax, o indi yaşı bu biləcəm. Tərk edilən əlbəttə qadın olur. Düzdür. Sərf elədiyə ona görə. Baba, şəhəm, neçə oldu? Mən prosto bir açıq deməmişdən öncə bir şey vurğulamaq istəyirəm ki, ümumiyyətlə, yerin günəş ətrafında bir dəfə dövr eləməsi bir yaş olaraq hesablanır. Bu bizim planetə uyğun olaraq belədir. Ancaq görürsən, Merkuridə 88 gündür. Bəli, tez-tez soracağım. Plutonda bu 248 ildir. İldir, bəli. Yəni bir dəfə 248 illə dövr eləyəcək. Yerə nisbətdə. Yəni biz ancaq bu yaşadığımız dünyaya uyğun olaraq ölçürük.
bəzən xanımlarda yaş kompleksi olursa bunu Plutonla və yaxud digər fərqə qoyanda şükür Allahına şükür eləsin ki görəndə Plutonun vəziyyəti nə yerdədir. Sizdə 32 yaş çıxdı. Ruhunuz 32 yaşınızdadır. Allah bərəkət versin. 44-32 normal qaydasındadır. Qaydasındadır. Cavim, düz sizdə 38 çıxdı səhv eləmirəmsə. Bəli. Kifayət qədər bu yaşa görə o 38 kifayət qədər cavandır. Yəni ümumiyyətcə doğrudan da adam həmişə özünü istəyir ki, cavan hiss eləsin. Amma inanın ki, hər yaşın öz gözəlliyi var. Yəni cavanlıqda o qədər adam düşünmür. Nə bilim, böyüyün, kiçiyin yerin, atan, anan yerin. Ümumiyyətcə insan getdikcə formalaşır. Mənə elə gəlir ki, hər yaşın öz gözəlliyi var. Və çalışasan ki, elə yaşına uyğun hərəkət edəyəsin. Adətən ən çox deməli, göz önündə həmişə sənət adamlardır. İstər klassik musiqi, muğam, istərsə show biznes, estrada fərq eləməz. Yalnız və yalnız onlar diqqət mərkəzində olduğundan məhz həmin şəxslər barədə dedikodular da çoxdur. Onlar barədə də ən çox danışılır. Və məhz bu baxımdan da nə olursa elə bir sanki onların başına bütün işlər gəlir, iradlar da onlarla bağlı olur. Doğrudan həmin o komandada, həmin o böyük bir ailədə elə insanlar varmı ki, onlara demək lazım ki, bilirsən nə var? Ay kişi, ay qadın, ay bacı, ay qardaş, yaşına uyğun hərəkət elə də. Çox dəqiq, gözəl bir sual verdiniz. Doğrudan da belədir. Bəzən görürsünüz ki, hansısa bir məclisdə olanda, məsələn, bir yaşlı bir sənətkar gəlir, elə bir hərəkət eləyir ki, şəxsən mən valla özüm xəcalət çəkirəm, da üzr istəyirəm o hərəkətə. Hansı hərəkətlərə qıcıqlanırsınız? Mən ad istəmirəm. Kimisə adı çəkmək istəyirsə problem deyir, amma çəkmirsinizsə yenə də problem deyir. Amma hansı hərəkətlərə qıcıqlanırsınız ki, bu səhnədə bunu eləmək olmazdı, yəni, yaşıva görə olmazdı? Musiqinin janrı ilə da bağlıdır. Hə. Məsələn, bizim janrı muğam janrıdır. Bəli. O daha da ciddidir. Məsələn, görsən ki, muğam oxuyur, elə bir ki, orada faciəvi bir söhbət gedir də, sözdən gedir. Amma görsən, gülür. Məsələn, o əslində düzdür. Yəni, onu yaşamaq lazımdır. O faciə, yəni oxuyursan onu sən, amma gülürsən. O heç cür düz gəlmir axı. Bəzən də görsən, o məclis ümumiyyətcə belədir ki, o məclisdə görsən, indi biz hamımız toylarla, bəli, Puxtələşmişik, toylara getmişik. Yəni bizim böyük sənətkarlarımız da. Amma onlar o qədər özlərini samballa aparıblar. Məsələn, kimsə gətirib, bir dəfə mən bir məclisə getmişdim. Orada bizim gözəl dostlarımız iştirak edirdilər. Nəsə mən belə oxuduğum yerdə məni dəvət elədilər. Mən açıq getmək istəmədim. Yəni, biraz elə şeyi xoşlamıram. Amma xahiş elədilər ki, çox xahiş eləyik, gəlin bizimlə əyləş və bizim yanımızda bir muğam parçası ifa ilə. Mən getdim onların yanında oturdum. Təbii ki, Azərbaycandan qıraqdaydı o. Onlar öz aralarında, yəni hörmət kimi də, nəsə istədilər ki, mənim cimmə pul qoysunlar. Birinci bu cimmə bura istədilər qoysunlar, gördülər ki, bağlıdır. Bağlıdır. Sonra bu biri ciblərimi axtardılar, gördülər, hamısı bağlıdır. O sonra həmən o insanla mən münasibətim dostluğa çevrildi. O mənə dedi ki, Cabir, bilsən sən niyə hörmətim artdı? Dedi, səndən qabaq bir dənə bura oxuyan gəlmişdi. O civin özü belə açıb bizə tərəf edirdi ki, pulu qoyun bura. Dedi, amma sən bir dənə civimi tapmadım ki, mən ona sənə hörmət mənasında da yanı. Dedi, o saat sənə qiymət verdim. Amma bir yer tapdı, qoydu, heç olmasa pulu yox sənə. Qoydu, ondan da artıq qoydu. Yəni, Rəşad bəy, həmin o yaşla bağlı yenə də sizə qayıtmaq istəyərdim. Məhz Zöhra xanımın sizin danışmağınız xoşuna gəlir deyənə, istəyirəm danışasın həmin istiqamətdə. Siz, misal üçün, show biznesdən, musiqindən neytral bir adamsınız. Sadəcə o, bir tamaşaçı kimi baxırız bütün bunların hamısından. Həqiqətən də, məhz show biznesdə insanların özünü yaşından yüngül aparması. Bəli. Və bunun sonra cəmiyyətdə insanların özünə təsir eləməsi də var. Bilirsiniz, ümumiyyətlə,
tanınmış simi olmaq, aparıcı olmaq, nümunə olmaq deməkdir. Yəni onlar davranışına istərsəniz diqqət eləməlidir. Xarakterci ola bilər bir lap götürək kişi aparıcılarımızı. Xarakterci ola bilər biraz nisbətən belə deyək, daha doğrusu yüngül insan ola bilər. Amma bu onu demir ki, efirdə sən o yüngüllüyü ortaya qoymalısan. Qəti surətdə. Çünki efirə az yaşlı uşaq da var və kimisə sən kumiri də ola bilərsən və o artıq sənin hərəkətlərini özü üçün ideallaşdırır və ona nümunə götürməyə başlayır. Və insan var ki, onun simasına hardasa hansısa bir hərəkəti yaraşdırırsan. Ola bilər bu komediya aktyorudur, yəni nədirsə hansısa bir hərəkəti edirsə, yerində edirsə. Sən ona gülürsən və ona yaraşdırırsan. Ad da çəkə bilərəm, bəzi aktyorlarımız var, bu Rafaeldir, Coşqundur və bunlara yaraşır. Çünki biz bunlara alışmışıq bu cürə gözü hərəkətləri və onlara həqiqətən yaraşır. Amma bir də görürsən, elə aparıcılarımız var ki, mən ona təbii ki, ad çəkə də bilərəm, çəkmək istəmirəm sadəcə olaraq. Və bir sadəcə özlərini çox yüngül vəziyyətə qoyurlar. Mən sözün əsl mənasında buna elə yüngül deyərdim. Bir var deyəsən ki, yüngül vəziyyətə qoyurlar və mən kişilərimizi, ümumiyyətlə kişiləri o vəziyyətdə görmək istəməzdim. Söhbət kişilərdən gedir. Söhbət məhz kişilərdən gedir. Çünki qadın bir sizlərdədir. Qadın neynəsə, bilirsən ki, bu qadındır və buna artıq kriteriyası var. Fikirlərsən ki, bu qadın özünü əgər bucu yüngül aparırsa, qadına yüngüllük yaraşmaz, bunu xətti çəkə bilirsən. Amma kişiyə olanda adam bilmir əsəbindən kanalı çevirsin mi və ya daha çox baxıb nifrətini ona artırsın. Valla bu doğrudur. Çünki kişilər var ki, baxırsan efirdə elə bir hərəkətlər edir ki, adam kişi olduğundan utanır. Mən yaraşdırmıram. Yaşından burada yaş da rol oynayır, düzdür. Az yaşlı bunu adam eləsə, hardasa keçərsən ki, bəlkə uşaqdır, təcrübə keçir. Amma bir də görürsünüz, artıq puxtələşmiş bir insan bunu eləyəndə, valla, mən düşünürəm ki, mənim şəxsin öz şəxsi fikrimdir. Belə insanları ümumiyyətlə uzaqlaşdırmaq lazımdır efirdən. Getsin, puxtələşsin, özündən böyüklərdən nümunə götürməyi bacarsın, efir mədəniyyətini öyrənsin, ondan sonra bu üçün gəlsin. Yaxşı, söhbət hansı böyükdən götürməkdən o da var da. Böyüklər o böyüklər ki, hansı ki artıq xalq arasında böyük nüfuza sahiblər, hörmətə sahiblər və bir uşağını, oğlan uşağını çəkinmədən efirin qarşısında oturdub ona nümunə götürmək üçün qoya bilirsənsə, ki, bax bu insan bax danışığı ilə, duruşu ilə, efir mədəniyyəti ilə, öz kişiliyi ilə, mənliyi ilə, bəli, nümunədir. Bax, həmin insanlarda nümunə götürmək olar. Danışıq tərzi, aparıcılığı, hər bir şey. Ola bilər, veriliş elə bir veriliş olsun ki, əyləncə verilişi olsun. Əyləncə verilişinin də, bizim əyləncənin özünün də ciddi tərəfi var. Ciddi əyləndirmək olar. Yəni ki, demək olar, gülmək olar, zarafat eləmək olar, amma onun özünün də arxasında bir gözəl bir ciddilik izlənər. Amma bir də var ki, bir insanı, qarşındakı insanı güldürmək üçün özünü gülünc vəziyyətə qoyasan. Bu bambaşqa bir şeydir. Güldürmək başqa, özünü gülünc vəziyyətə qoyub camadı güldürmək bambaşqa bir şeydir. Yaxşı. Arif mən, bəli. Mən siz komediya aktyoru olduğunuzdan Rəşad məndən çıxış edib bu sualı sizə vermək istəyirəm. Həqiqətən bir insan özünü gülünc vəziyyətinə qoymaq, bir də var insanı güldürmək. Sizdə hansı daha çox olub? Ümumiyyətlə, hər bir işin, hər bir sənətin öz çəkisi, öz dəyəri, öz mənası və intellektual səviyyəsi var. Aktyor, ümumiyyətlə, güldürmək sözü biraz sənətə yad olan bir şeydir. Amma sizə baxanda daha çox gülürdü axı biz. Yox, indi güldürməkdən gedir, baxıb gülməkdən yox. Siz bizi güldürmək kimi baxıb gülmüşük, hə? Sən güldürməməlisən, sənin hərəkətlərin və dediyin söz o qədər təsirli, o qədər mənalı, o qədər bitimli olmalıdır ki, və nəticə etibarilə insan baxıb o vəziyyəti həqiqətən olduğunu düşünüb gülməlidir. Amma o vəziyyətə, əgər sən istəsən ki, həddindən artıq nəsə elib güldürəsən, onun mənası olmayacaq və o gülüşün də sambalı olmayacaq, o gülüşün də dəyəri olmayacaq deyir. Gülüş var ki, itidir, sanki bir qılınc qədər. Gülüş var ki, həyatda hər nə istəsən edər. Gülüş var ki, insanlar onunla qiymət alır. Gülüş var ki, onunla özünü gözdən salır. Yəni, güldürməklə düşündürmək arasında böyük bir məfhum, böyük bir sahə var. İndi həmin sahəni reklam doldurmaq istəyirik. Hə? Reklam doldurmaq istəyirik. Çox gözəl. Keçək onda bir də reklamlara. Getdi. Hər il gəlir yaş üstə yaş qocalıram. Hər il gəlir yaş üstə yaş qocalıram. Hiss edirəm yavaş yavaş qocalıram.
Uğurlu nesiller için Helen Harper uşaq bezleri, Savuşkin Produkt süd məhsullarının sponsorluğu ile günüzü reklamlardan sonra devam edecek. Uşaqlıq, elastiklik, yüksək hopdurma. Helen Harper, uğurlu nəsil üçün. Nə baş versə də, biz süd sağmağa davam edirik. Çünki Savuşkin produkt kəsmiyi yalnız təzə süddən hazırlanır. Savuşkin produkt, daim təzə və təbii süddən. Kinder sürpriz, uşaqlar üçün hazırlanan ləzzətli şokolad. 40 ildir ki, hər gün uşaqlara xoş təbəssüm bəxş edir. SpongeBob və onun şən dostları nəhayət sizinlədir. Onların hamısını Kinder sürprizdə tapa bilərsiniz. Yeni Ariel Pod 3-ü birində kapsulalarında ehtiyacınız olan hər şey var. 3 fərqli xüsusiyyət özündə birləşdirən ilk yuyucu vasitə. Təmizləyir, ləkələri aradan qaldırır, parlaqlaşdırır. Ariel Pod, hər şey tək onun içində. Yeni Ariel Pod 3-ü birində sizə lazım olan hər şey. Uşaqlardan qoruyun. Procter & Gamble, Avropa oyunlarının rəsmi tərəfdaşı. Salam, mən Barney'im. Mən sənə o qədər maraqlı mənzərələr göstərəcəm. Bax... Biskvit Barney dadlı və xeyirli komponentlərdən ibarətdir. Yarma, süd və şokolad. İndi isə hər bir böyük Barney biskvit qutusunda unikal puzzle, nəqliyyat kolleksiyasını axtar və şəxsi kolleksiyanı topla. Barney'dən nəqliyyat. Bu təmiz sualdır. Gəlin görə yemək bişirmə həvəskarı olan Aygün yenilənmiş mətbəxində özünü necə hiss edir? İndi mən daha çox yemək bişirirəm. Ancaq işin çətin tərəfi yanmış yağdan qurtulmaqdır. Komet'in yeni universal gel gücüyle bu hiç de çetin değil. Komet'in gücü yanmış yağları ve çetin giden lekeleri temizleyir. Voila! İndi ben istediğim kadar yemeği pişirebilirim. Komet, derinden temizliğin gücü. Burası iqtisadi zonadır. Gelir təkcə pul deyil. Gelirlərlə çıxarlardan, artımdan, itkidən, vergidən. Bir sözlə, iqtisadi zonanın hər bucağından danışacaq. Vaxta qənaət etmir. İqtisadi zonaya baxın. Günel Bəhram qızının təqdimatında iqtisadi zona. Tezilliklə. Çayın açtı taş, arpa
Bir məqamdır, düz indi həqiqətən o belə bir bağlaca mənə düşünməyə vadar elədi. Düzdür, biz yaşımızı ölçürük yer kürəsinin günəş ətrafında fırlanması üçün. Olmayan bir şey fikirləşib tapmışıq. Zaman əslində qalsa yoxdur axı. Əlbəttə biz fikirləşib tapmışıq ki, yox, zaman olmalıdır. Amma mən nə edim isə, baxın, deyim, düzdürsə, düzdür, səhvdirsə, səhvdir. Testlər indi belə də təqribi hesabladıq.
Bəlkə həqiqətən də bizim yaşımız yerin günəş ətrafında fırlanması ilə yox, ruhun özü ilə ölçülməlidir. Mənim əslində qalası olmalıdır 34 yaşım bəli. Pasportda. Rəşadın olmalıdır 30 yaşı, Arif mənim ümumiyyətlə 28 yaşı. Bəli. Bilirsiniz, bu metrikada və yaxud da ki, pasportda yazılanlardan çox insanların orqanizmlərində müəyyən proseslər gedir. Hər 3 ildən bir hüceyrələr yenilənir də. Yəni, məsələn, sizin bu dəqiqə vücudunuzda olan hüceyrələr 3 il bundan qabaqçılar döyür. Təbii. Yəni, bunlar təzələnir, genişlənir və bunun yerinə daha yaşlı hüceyrələr də yarana bilər, sağlam da yarana bilər, xəstə də yarana bilər. Bəzən bunun insanın, Professor Emoto adında Yapon bir alimi, bir eksperiment aparmışdı. Mən bunu demək istəyirəm. Buz suyun üzərində, suların üzərində müxtəlif sözlər yazmaqla onların təsir gücünü, kristal qəfəsinin dəyişilməsini təsdiqləmişdi. Sonra bunu düyü üzərində apardı. Necə deyim mən sizə? Gözəl sözlər yazılan suların kristal qəfəsləri daha açıq, daha geniş, daha gözəl şəkildə idi. Çiçəklənmiş vəziyyətdə idi. Pis sözlər yazılmış buzların isə kristal qəfəsləri daha yığcam, o qədər də gözəl olmayan bir şəkildə. Formasız. Əlbəttə ki. Düyünün üzərində də eyni təcrübəni apardı bu adam. Yəni, gözəl sözlər yazılmış düyü sapsağlam qalmışdı. Necə vardı? Pis sözləri yazılmış düyülər isə şey olmuşdu. Məhvə doğru gedir. Xarab olmuşdu. Nə ilə? İndi bu Yapon dilində yazıldı deyil. Sadəcə olaraq hər bir sözün, hər bir cümlənin həyatımızda rolu var. Sözlər var ki, bizi gücləndirir. Sözlər var, bizi zəiflədir. İzah eləyə bilər. Çünki sözlərin enerji yükü var. İnsan var ki, davamlı olaraq özü-özü ilə ünsiyyətdə pozitiv olur. Özünə yaxşı siqnallar göndərir. Öz sinir sisteminə gözəl siqnallar göndərir. İnsan da var ki, öz davamlı olaraq xəstəlikdən danışır, güzaranın yaxşı olmamağından danışır. Bir adama necəsən sualın verəndə bunun biz ruhunun neçə yaşda olduğunu adicə bilmək olar. Yəni belə də dolanıb gedirik deyənlər də var. Hər şey bomba kimiyəm deyənlər də var. İzah edə bilərəmmi? Bəli. Yəni bunlar özlərin hansı şəkildə ifadə eləyirlərsə diqqət eləyəcəksiniz ki, elə həmin vəziyyətdədirlər də. Daha çox xəstəlikdən şikayət edirsə o adam çox böyük ehtimalla xəstə olur. Yəni ki hansı şəkildə bilirsiniz deyir ağlıma gələn başıma gəldi. Yəni bir adama 40 gün dəli desən dəli olar. Bu kimi ifadələr həqiqətən də öz həqiqətin tapmış ifadələrdir. Aynındır. Təsdiqin tapan ifadələrdir. Oyuna razıyam. Əslində qalsa mən son 3 ildə yaşım çox tez başlayıb qocalmaz. Zöhrə xan, Arif müəllimə verdiyim həmin o sualı indi sizə təkrarlamaq istəyirəm. Məs insanın özündə sənət illa da ki sənət aləmindən söhbət gedir. Burada sənət aləmində həmin o insanın özünü aparma qaydası. Bütün bunların hamısını bir balaca danışdıq. Amma sənət aləmində insan özü çalışır ki, elə bir addım atsın ki, özü ya gülünc vəziyyətə qoysun. Və bunu ilə insanları bir növ sevindirsin, güldürsün və s. və ilaxır. Bir də var ki, tamamilə başqa bir həyatı, tamamilə başqa bir istiqamətin insanı olsa da, bu adamın hər bir hərəkətində gülürsən. Demirəm, bu adam duzsuzdur. Yox, qətiyyən. Sadəcə olaraq, bu adam hər şey yerində tutur. Bunların arasında fərqi qoyanda, həmin o birinci hissədə dediyim o şəxslər var idi ya, şey özünü gülünc vəziyyətə qoyur. Bax, onlar öz yaşlarına uyğun olaraq addım 100% atmırlar. Bu aydın məsələdir. Amma hər halda eləyirsə, bunu yaxşı indi kimin ayağına və yaxud da ki, hara yazar? Onu genetikanın ayağına yazmaq lazımdır. Sütlə gələn sümü ilə çıxmır. Valla düz deyirəm. Məsələn, müğənnə var ki, xalq mahnısı oxuyur, rituzu giyib əyninə. Bütün vəl əzası bilinir, biyabırçılıq. Valla o dəfə mən sizin verilişinizə bir tül paltar giymişdim. Boynumu alıram, səhv eləmişdim. Onun astarı dizdən idi. Onu mənə irad tutdu. Dizimdən idi ha, yuxarıdır. Onu mənə daha internetdə bir iradlar tutuldu ki, o paltara görə mən bugün üzr istəyirəm. Mən onu giymişdim, amma o abırsız paltar deyildi. Amma elə xalq musiqisi oxuyan müğənnimiz var ki, bütün vəl əzası bilinir rituzda. Və xalq musiqisi təsnif oxuyur. Bu, onun xislətindən irəli gəlir. O, yaşa dolsa da elə geyinəcək. İnsan var ki, insan faili muxtardır. Nə yerə desən, özün qoya bilir. İnsan var ki, qocalanda da müdrikləşmir. Elə yüngüllüyü qalır xasiyyətində. İnsan var ki, bəlkə düz demirəm, yaşa dolduqca müdrikləşir. Çünki onun genetikası təmizdir.
Yaxşı. Rəşid, mən bir məqamı sizdən soruşum. İnsanın adı, insana adlar qoyuruq və həmin o adı ömür boyu boyunan bir yerdə gedir. Bəli. Nadir hallarda görsən dəyişmək istəyirlər. Elə adlar var ki, bəlkə həmin adlar da insanın öz yaşam tərzinə, yaşına, onun daxili aləminə təsir edir. Məsəl üçün, bizdə məsəl üçün balıq dayı var, səs rejissorumuzdur. Cavan oğlandır. Bəli. Amma məndə belə təəssürat yaradı ki, bu yaş onu çox böyük sürətlə qocaldır. Və yaxud biz ona tamam başqa formada yanaşırıq ki, adı baladayıdır, yaşlı adı bunun adı. O psixoloji vəziyyətdir. Məli, yəni o öz-özünə onu necə yedirdibsə, elə o baladayı doğrudan da ola bilər ki, ad kimi ola bilər, bəz yaşlı, qoca. Amma o özü özündə onu oca qəbul etməməlidir. Və ətraf mühitdən də çox şey asılıdır. Onu yedirtməkdən çox şey asılıdır ki, yəni qardaş, sənin adın addır da, ada çox da fikir vermə. Adla nə olasın? Bunu aşılasalar, o öz-özlüyündə hər şeyi normal qəbul edəcək. Amma o qədər dostlar zarafat edirlər ki, artıq bunun da istərsən üzdə gülsə də daxildə pisinə gəlir. Və özü artıq özünü yaşlılaşmış kimi hiss edir. Ətraf mühitdən də çox şey asılıdır. İnsanın özünün özünə Rustan bir sözü var da vunuşat. Yəni öz-özünə bəli yeritməsi o sözü bəli. Onun da çox şey asılıdır. Amma ad böyük rol oynayır. Məsələ bir söz deyim. Çünki birinci adı qoyan valideyndən çox şey asılıdır. Bu günləri mən əgər evladıma Hüseyn adı qoyuramsa, Əli adı qoyuramsa, Məhəmməd adı qoyuramsa, məsəl üçün, ya Zəhra qızımın adını qoyuramsa və uşağa onun adın nəyə görə qoyduğumu, kimin şərəfinə qoyduğumu və o insanın hansı yolu keçdiyini ona başa salmalıyam. Ən azından uşaq o anda məsuliyyət hiss eləməyə başlayır. Amma mənə ad qoyublarsa, məsəl üçün, otağım Əli adı, bəli, kimin şərəfinə qoyulub, məsəl üçün, Həzrət Əlinin şərəfinə. Kim olub Həzrət Əli? Bax, belə bir nümunəvi şəxsiyyət, belə bir İslamın yayılmasında böyük bir rol olmuş şəxsiyyət falan. Uşaq istərsəniz özündə məsuliyyət hiss eləməyə başlayır. Amma elə insanlar da var ki, adları həqiqətən elə bir insanın şərəfinə qoyulub, amma özlərini elə bir vəziyyətə qoyurlar ki, adamın o ada yazığı gəlir. Amma bir məqam da var. Məsəl üçün, Əliyə biz balaca uşağa Əli, Hüseyn, Həsən, Məhəmməd həmin adları qoyanda neyini edirik? Əliyə deyirik Əlişqa. Razıyam. Ya da Alik. Razıyam, düz. Alik. Məhəmmədə Mamed, Maga, Musa, Həsənə, Hüseynə, Hüsü. Düzdür.